Azərbaycanda özəl baytarlıq sisteminə keçilir. Sistemin üstünlüklərindən danışan Kənd Təsərrüfatı Naziri İnam Kərimov, özəl xidmətə keçdikdən sonra baytarlıq mütəxəssislərinin sağlam rəqabət mühitində çalışacaqlarını qeyd edib. Ölkəmizdə heyvanların identifikasiyası və qeydiyyatı sisteminin yaradılması prosesi də davam etdirilir. Bu barədə isə Qida Təhlükəsizliyi Agentliyinin sədri Qoşqar Təhməzli bildirib. Vurğulanıb ki, daha keyfiyyətli baytarlıq xidmətinin təşkili nəticəsində ölkədə mövcud olan xüsusi təhlükəli xəstəliklərin sayı və heyvandarlıq sahəsinə dəyən iqtisadi zərər azalacaq. Qeyd ediblər ki, işlər Kənd Təsərrüfatı Nazirliyinin Dünya Bankı ilə birgə həyata keçirdiyi Kənd Təsərrüfatının rəqabət qabiliyyətinin gücləndirilməsi layihəsi çərçivəsində aparılır. Özəl xidmətə keçdikdən sonra baytarlıq mütəxəssislərimiz sağlam rəqabət mühitində çalışacaqlar. Bu rəqabət mühiti onlara öz bilik və bacarıqlarını daha da inkişaf etdirmək, müasir standartlara uyğun xidmət keyfiyyətlərinə sahib olmaq zərurəti yaradacaqdır. Özəl baytarlıq xidmətinə keçid prosesi dövlət büdcəsindən maliyyələşən 798 baytarlıq məntəqəsində çalışan 1624 baytarlıq mütəxəssislərini əhatə edir. Hazırda ölkəmizdə qida təhlükəsizliyi mexanizminin daha da təkmilləşdirilməsi məqsədi ilə Dünya Bankının layihəsi çərçivəsində heyvanların identifikasiyası və qeydiyyatı sisteminin yaradılması prosesi davam etdirilir və hər bir heyvanın və heyvandarlıq məhsulunun fermadan süfrəyədək izlənilməsinə şərait yaradılacaq bir sistemin təməli qoyulur.